Selamünaleyküm izleyiciler. Gördüğünüz bu sürü satılır. Heyvan 750 baş heyvandı. Gördüğünüz kimi 600'dan yukarı birinci, ikinci karnı xam işçilerdir. Birinci, ikinci karnı xam işçilerdir. Heyvan təcili olarak satılır. İnşallah alan olsa əlaqə nömrəsi qoyulacaq, zəng eləsin, gəlsin, yıxsın, aparsın. Heyvan bir ücdən yerinləşir. Bax, yerinlərini belə göstərəm. Heyvan padriyat yerinləşir, padriyat. Bax, bir dənəsi də doğur. Bax, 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 uzanıb yerə. Sizdən belə göstərim, baxın. Bax, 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 doğur, bax. Bax, indi doğacaq. 750 başlı heyvandır. İnşallah alan olsa əlaqə nömrəsi saxlasın. Gəlsin, yıxsın, götürsün, geçsin. Heyvan maşallah olaraq sortu, yəni super sortdur. Sırf beyləqan, qaradalaq sortudur. İçində 10-15 dənə qulaqlı qoyun var, o yo mənim deyil. Yəni çobanların heyvanı, onlar satılmır. Qulaqlı zəif qoyunlar var, onlar çobanlarındır. Nə qədər belə birinci qarnına qomlar, şəri şişəklər var, abab, göstərirəm, baxın. Bax, belə birinci qarnına xam şişəklər varsa, onlar mənimdir. Qoyun da padriyat maşallah olsun, yerinləşir. Hamısı belə qızıl yerin şişəklərdir. Bunlar hamısı birinci qarnına xam şişəklərdir. İnşallah alan olsa əlaqə saxlasın. Alan olsa əlaqə saxlasın, gəlsin, yıxsın, aparsın. Səhərdən bəri göçü doğub. Maşallah olsun, heyvan da padri yerində də, padri. Sırf bunlar hamısı birinci qarda xam şişək. İçində 40 dənədir, 45 dənədir belə içində erkəyi var. Təmiz beyləqan tatalların erkəyi. Qomlaşan işləkçiz doğu bə. Maşallah olsun, heyvan tökür. Bir yüzdən heyvan doğuşur.